Buz gətir, külək. Şeirin müəllifi şairə Rahilə Dövran. Şeiri səsləndirib şairə Telli Sənə Borçalı. Dolan gəl kəndimin üstündən bəri. Yurdumdan bir ovuc toz gətir, külək. Həsrətdən quruyub dilim, dodağım, sinəm od tutubdur, buz gətir, külək. Bülbül tək qalmışam gülünə həsrət. Ayına, gününə, ilinə həsrət. Nə mənə şan gərək, nə də ki şöhrət. Bir parça çörəklə duz gətir, külək. Tikanlı tellərdə sızlar xatirə. Qərib düşüncələr kədər bitirə. Qönçələr ürəkdən axdı sətirə. Sən ən kiçiyini üz gətir, külək. Şimşəhlər oğuzun qılın səsi tək. Səma ulduzunun hər biri çiçək. Tapılan muncuqlar göz giləsi tək. Pələyin boynuna düz gətir, külək. Dövranın məramı igid ər işi. Zülmətə düşməndir, sevir günəşi. Yaxmaq üçün dağdaşa zəfər atəşi. Baba ocağından köz gətir, külək. Baba ocağından köz gətir, külək.